Siyasi iştirakçılıq deyəndə nə nəzərdə tutulur? Bu, vətəndaşların hakimiyyətin seçilməsinə və hakimiyyətin ümumiyyətlə o vətəndaşlar haqqında qəbul etdiyi istənilən qərara təsir etməsi mexanizmidir. Biz bu gün siyasi iştirakçılıq haqqında danışacağıq və ümumiyyətlə siyasi iştirakçılıq nədir? Bunu hansı formada həyata keçiririk və ümumiyyətlə bunun faydaları nədir? Bununla haqqında geniş müzakirə aparacağıq. Siyasi iştirakçılıq deyəndə ümumiyyətlə bu siyasi konsept olaraq nəzərdə tutulur, amma həm siyasi elmlərin, həm də siyasi sosiologiyanın çox geniş bir araşdırması var bu sahədə və son 70-80 ilin araşdırmaları siyasi iştirakçılığın ümumiyyətlə konsept olaraq çox fərqli yönlərə getməyinə səbəb olubdur. Amma biz bu gün siyasi iştirakçılığı siyasət elmləri konseptindən, perspektivindən ələ alacağıq. Siyasi iştirakçılıq deyəndə nə nəzərdə tutulur? Bu, vətəndaşların hakimiyyətin seçilməsinə və hakimiyyətin ümumiyyətlə o vətəndaşlar haqqında qəbul etdiyi istənilən qərara təsir etməsi mexanizmidir və bu insanların birbaşa və dolayı yolla fəaliyyətini nəzərdə tutur. Siyasi iştirakçılığa sosial tərəfdən yanaşmada isə bu fərqli şəkildəmi, yoxsa kollektiv olaraqmı iştirak etməyi nəzərdə tutur? Amma biz bugünkü müzakirəmizdə daha çox siyasi konsepsiya tərəfdən müzakirə eləyəcəyik. Siyasi iştirakçılıq ümumiyyətlə demokratiyanın ayrılmaz bir parçası hesab olunur və belə deyək, demokratiya ilə əlaqəli bütün araşdırmalar, bütün elmi konsepsiyalar həm də siyasi iştirakçılıq haqqında konsepsiyalardır. Və həm də siyasi iştirakçılığın özü demokratiyanın belə deyək indikatoru və yaxud da onu ölçməyin bir vasitəsi hesab olunur. Biz ümumiyyətlə siyasi iştirakçılığı necə tanıya bilərik? Hər hansısa bir fəaliyyəti siyasi iştirakçılıqdan necə fərqləndirə bilərik? İlk öncə ona baxa bilərik. Siyasi iştirakçılıq vətəndaşların könüllü şəkildə iştirakını ifadə eləyir. Yəni burada güc və yaxud da başqa güc qüvvələri tərəfindən diktə olunan bir fəaliyyət deyil və mütləq şəkildə könüllü olmalıdır. Siyasi iştirakçılıq həm də bir fəaliyyətdir, bir hərəkəti ehtiva eləyir. Yəni siyasi xəbərləri oxuyuram və yaxud da siyasət haqqında düşünürəm. Bu hərəkət daxil olmadığı üçün siyasi iştirakçılıq hesab edilə bilmir. Böyük ədəbiyyatların bu haqqda müzakirələrinin nəticəsi olaraq. Həm də siyasi iştirakçılığın ümumiyyətlə vətəndaşlar tərəfindən gəlməsi çox önəmlidir. Yəni qeyri-professional. Burada sən qərar qəbul edicisənsə və yaxud da hər hansı bir pozisiya tutursansa, sənin iştirakını yox, məhz vətəndaş olaraq iştirakından söhbət gedir. Siyasi iştirakçılıq həm də insanların siyasi motivli və yaxud da siyasi məqsədli olmasını, icmanın, kollektivin, yaşadığı mühitin ümumiyyətlə çətinliklərini, problemlərini ehtiva etməlidir. Nəinki öz fərdi problemlərini. Məhz bunlardan yola çıxaraq biz hər hansı bir fəaliyyətin siyasi iştirakçılıq olub-olmadığını dəyərləndirə bilərik. Bəs ümumiyyətlə siyasi iştirakçılığın hansı formaları var deyə baxsaq, siyasi iştirakçılığın formalarına dair də artıq 70-80 forması müəyyən edilib, belə deyək. İlkin araşdırmalar başlayıb 40-cı illərdən və bu dövrdə daha çox seçki ilə əlaqəli fəaliyyətlər, partiya sistemləri, partiyada işləmək, partiyaya üzvlük kimi iştirakçılıq formaları müəyyənləşdirilmişdir. Bu ilkin formalar elmi ədəbiyyatda konvensional, yəni ənənəvi iştirakçılıq formaları hesab olunur. Daha sonra yeni, məsələn, insanların protestlərə başlamağı, nümayişlər keçirməyi kimi yeni fəaliyyət növləri başladı ki, bunlar da siyasi proseslərə təsir edirdi. Daha sonra siyasi elmlər araşdıranlar təbii ki, bunu da artıq daxil etməli idi siyasi iştirakçılıq formasına. Amma çox təəssüf ki, həmin dövrün ictimai normalarına uyğun olmadığı üçün bu tip davranışlar bu qeyri-konvensional, yəni ənənəvi olmayan siyasi iştirakçılıq olaraq adlandırıldı. Amma hal-hazırda bu belə deyək, bölgü özü belə mübahisəlidir. Çünki bu tip davranışlar həm də konstitusiya hüququ artıq hesab olunur. Yəni insanların birləşmə azadlığı, toplaşma azadlığı və yəni protestlərə, nümayişlərə çıxma azadlığı konstitusion hüquq olaraq görüldüyü üçün bu da artıq belə deyək, bir növ ənənəvi iştirakçılıq növləri olaraq hesab oluna bilər. 90-cı illərdən başlayaraq ümumiyyətlə
daha bir genişlənmə baş verdi ki, burada siyasi sosiologiyanın da rolu var idi ki, burada artıq fəaliyyətlər yalnız siyasi olanla deyil, sosial olan bütün fəaliyyətlər, yəni sənin hər hansı bir ictimai birliyə üzv olmağın, bir ictimai birlik yaratmağın, assosiasiya yaratmağın belə siyasi iştirakçılıq hesab olunurdu və onlar düşünürdülər ki, bu sosial həyatın bütün sahələrinə təsir edə bilən istənilən fəaliyyət siyasi iştirakçılıq adlandırıla bilər. Son dövrlərdə isə yeni bir növ siyasi iştirakçılıq növü yaranıb ki, buna onlayn iştirakçılığı əlavə edə bilərik. Onlayn iştirakçılıq deyəndə bizim sosial mediada, ümumiyyətlə internet platformalarında, siyasi məzmunda etdiyimiz bütün fəaliyyətləri siyasi iştirakçılığa aid edirlər. Bu e-mail yazmaq ola bilər, hər hansı bir dövlət qurumu nümayəndəsinə, petisiyaları onlayn şəkildə imzalamaq ola bilər. Daha sonra insanların ümumiyyətlə mobilizasiya olmağı, hər hansı bir tədbir yaradıb siyasi akt həyata keçirmək üçün mobilizasiya olmağı belə siyasi iştirakçılıq hesab olunur. Amma bununla bağlı ümumiyyətlə yenə bir debat mövcuddur ki, bu nə dərəcədə effektivdir? Onlayn siyasi iştirakçılığı ümumiyyətlə iştirakçılıq hesab etməliyikmi? Çünki onlayn siyasi iştirakçılığın sadəcə virtualda baş verdiyini, gerçək həyata yetəri qədər təsir etmədiyini, insanların belə deyək bir növ sadəcə o anlıq yaxşı hiss etmələrinə səbəb olduğunu, amma real həyata keçəndə təsir qüvvəsinin olmadığını iddia edənlər var. Amma digər tərəfdən həm də bunun yetəri qədər güclü bir vasitə olduğunu, insanların mobilizasiyası üçün xüsusilə, yəni sən bir saatda qərar verib protest təşkil edə bilərsən və bu internet vasitələrinin gücü sayəsində baş verir. Təbii ki, bu debata nümunələr də çəkə bilərik, amma məsələn Ərəb baharı bunun bir mobilizasiyanın bir aləti ola bilər, amma həm də avtoritar rejimlər üçün bu bir alət olaraq görülə bilər. Nə qədər ki, siyasi iştirakçılıq olaraq dəyərləndirsək də, avtoritar rejimlər tərəfindən propaganda aləti olaraq istifadə olunursa ki, məsələn, hal-hazırda Ukrayna və Rusiya müharibəsində Rusiyanın öz daxili auditoriyası üçün bunu propaganda alətinə çevirməsi, sosial medialardan ciddi şəkildə istifadə eləməsi buna nümunə olaraq çəkilə bilər. Bundan əlavə yeni həm də ən çox müzakirəsi aparılan siyasi iştirakçılıq növlərindən biri də aqressiv siyasi iştirakçılıq deyilən bir növdür ki, burada insanlar daha çox alternativ yollardan, yəni illegal sayıla biləcək yollarla siyasi proseslərə təsir etməyə çalışırlar. Bu ola bilər ki, hər hansı bir ictimai binanın bu məqsədlə yandırılması və yaxud da hər hansı bir etiraz aksiyasına polisə atəş açılması və yaxud da şəxsin siyasi zəmində intihar eləməsi, bu tip iştirakçılıq formaları yenə də müzakirə olunan iştirakçılıq formalarıdır ki, bu siyasi iştirakçılıq hesab olunmalıdır yoxsa yox. Yəni leqal və yaxud da illeqal olmağı belə müzakirə mövzusudur. Və siyasi iştirakçılıq sadəcə baş vermir. Buna təsir edən təbii ki, faktorlar da var. Siyasi iştirakçılığa təsir edən faktorları iki növə ayırsaq, bu sosial və siyasi faktorlar olaraq dəyərləndirə bilərik. Sosial faktorlar deyəndə daha çox demoqrafik, yəni yaş ola bilər, cinsiyyəti ola bilər, təhsili və yaxud da gəlir səviyyəsi ümumiyyətlə insanların siyasi iştirakçılığına təsir edən ən önəmli faktorlardır. Məsələn, yaş dedikdə gənclərin ümumiyyətlə siyasi iştirakçılığı da müzakirə olunan mövzudur ki, onlar siyasətdə, xüsusilə ənənəvi siyasət, yəni seçkilərdə partiya üzvlüyünə artıq maraqlı deyillər. Tam tərsinə qeyri-ənənəvi protestlərə, nümayişlərə, mitinqlərdə daha çox maraqlıdırlar və burada daha çox təmsil olunurlar. Və yaxud da genderlə bağlı desək, qadınların siyasi iştirakçılığı həmişə ən aşağı səviyyədə olan iştirakçılıq növlərindən biri olubdur və bunun arxasında da çox ciddi bir ədəbiyyat durur ki, qadınların siyasi iştirakçılığının əvvəllər heç olmamağının, indi aşağı olmağının səbəbləri nələrdir? Təbii ki, aldığımız təhsil səviyyəsinin nə dərəcədə olması, bizim siyasi savadlılığımız, daha sonra ailəmizin və şəxsən özümüzün gəlirləri, sosial-ekonomik, sosial-iqtisadi vəziyyətimiz bizim siyasi iştirakçılığımıza təsir eləyir və ümumiyyətlə araşdırmalar daha çox bu yöndədir ki, sosial-iqtisadi vəziyyəti yaxşı olan, həmçinin təhsil səviyyəsi daha yüksək olan insanlar siyasi iştirakçılığa daha çox maraqlıdırlar və daha deyək, komfortludur onlar üçün siyasi iştirakçılıq, siyasi təmsilçilik. Bununla əlavə siyasi faktorlar var ki, prosesə təsir eləyir. Bu siyasi rejimin özü ola bilər. Yəni demokratik və avtoritar və yaxud da hibrid rejimlərdə biz eyni növdə siyasi iştirakçılıqdan danışa bilmirik. Daha sonra siyasi partiya sisteminin özü ola bilər. Hansı formada olmağı iştirakçılığa təsir eləyə bilər.
siyasi effektivlik, hakimiyyətin nə dərəcədə effektiv fəaliyyət göstərməsi, siyasi inam, insanların dövlət qurumlarına, mediaya, parlamentə, prezident qurumuna, bütün bu sistem təmsil edən qurumlara güvən səviyyəsi siyasi iştirakçılığa təsir eləyə bilər və bu kimi faktorlar həddindən çoxdur və belə deyək, araşdırma mövzusudur yenə də. Bundan əlavə həm də demokratik və avtoritar rejimlərdə bu siyasi iştirakçılıq formaları nə kimi fərqlilik göstərir? Biraz ondan danışmaq istəyirəm. Ümumiyyətlə siyasi iştirakçılıq ənənəvi saydığımız, məsələn, seçkidə iştirak ümumiyyətlə demokratik rejimlər üçün belə deyək, yaşama səbəbidir. Çünki həm siyasi iştirakçılıq onun legitimliyini təmin edir, həm insanların, geniş kütlənin birbaşa qərarverici proseslərə iştirakı onun öz legitimliyini isbat eləmək faktı olaraq dəyərləndirilir. Həm də geniş kütlənin belə deyək, iştirakı stabilliyini təmin edir bu demokratik rejimin. Paradoksal tərəfi odur ki, avtoritar rejimlər də siyasi iştirakçılıqda nə dərəcədə maraqlı olmasalar da, həm də bunu yüksək göstərməyə maraqlıdırlar. Məsələn, bunu daha çox avtoritar rejimlərdə görülür ki, seçici fəallığı 100%-ə yaxın göstərilir. Halbuki bu demokratik ölkələrdə belə, yəni məsələn 2000-ci ildə Amerikada 66% keçməmişdi seçici fəallığı. Avtoritar rejimlər tam tərsinə 95-100% arası seçici fəallığı göstərməyə çalışır və bununla həm də legitimliyini göstərməyə çalışır olmadığı halda. Digər tərəfdən demokratik rejimlərdə insanların qeyri-ənənəvi nümayişlər, protestlərdə iştirakı çox təbii qarşılanır və onların konstitusion hüququ olaraq qorunur. Tam tərsinə avtoritar rejimlərdə bu sıxışdırılır və yaxud da baş verən kütləvi istənilən belə deyək mitinq sadəcə hakimiyyətə dəstək nümayiş mitinqi hesab oluna bilər və insanların daim qorxu mühitində yaşaması onların belə deyək nümayiş mədəniyyətinə də təsir edir, davranışlarına təsir eləyir. Həmçinin demokratik quruluşlarda insanların siyasi iştirakçılığı sayəsində demokratiyanın belə deyək uzun ömürlülüyü təmin olunur. Biz avtoritar rejimlərə keçəndə və demokratik rejimlərə baxanda görürük ki, siyasi iştirakçılıq demokratiyada demokratiyanın var olması üçün bir fəaliyyətdirsə və onu belə deyək, onun tərəfindən nizamlanırsa, avtoritar rejimlərdə tam tərsidir. İnsanların siyasi iştirakçılığı tam tərsinə rejim tərəfindən tənzimlənir, onun tərəfindən nizamlanır və bu halda bəzən siyasi apatiyadan, yəni siyasi iştirakçılığın əksi olan siyasi passivlikdən, insanların apolitik olmasından danışılır. Amma bu mütləq qeyd edilməlidir ki, siyasi apatiya və apolitiklik rejimdən fərqli olmayaraq istənilən ölkədə, istənilən kontekstdə rast gəlinə bilər və insanların apolitik olaraq və yaxud da seçkidən iştirak etmək istəməməyi avtoritar rejimlərdə onun alternativ olaraq yeni növ siyasi iştirak vasitələrinin yaranmasına yol aça bilər ki, bu siyasi intiharlardır, siyasi məqsədlərlə yol bağlamaqdır deyək ki, siyasi məqsədlər deməyək, amma nümayiş vasitəsi olaraq yolların bağlanmağıdır, qrafiti, divarlara sloqanların yazılmağıdır. Amma bütün bunlar gizli şəkildə baş verən, amma həm də siyasi fəaliyyətlərdir. Və buradan yola çıxaraq biz deyə bilərik ki, siyasi iştirakçılıq mütləq deyil və bütün demokratik ölkələrdə bütün insanlar siyasi iştirakçılığa meylli deyil və bütün avtoritar rejimlərdə insanlar apolitik deyil. Siyasi iştirakçılıqla bağlı bir də onu vurğulamalıyıq ki, ümumiyyətlə bu nəyə görə avtoritar rejimlərdə baş vermir və yaxud da demokratik sistemlərdə daha çox siyasi iştirakçılıq var. Var olmağı deyil, həm də bu sahədə araşdırmaların aparılması bizə onu deməyə əsas verir ki, demokratik rejimlərdə mühitdən və ümumiyyətlə elmin inkişafından yola çıxaraq orada siyasi iştirakçılığın nələrdən bəsləndiyi, formalarının hansı şəkildə üzə çıxması, ümumiyyətlə siyasi iştirakçılığa təsir edən faktorların nə olduğunu çox geniş bir ədəbiyyat bunun üzərində işləyir. Amma təəssüf ki, avtoritar rejimlərdə bu vəziyyət fərqlidir və avtoritar rejimlərdə insanların siyasi iştirakçılığın nəyə görə olmadığını və yaxud da nəyə görə sadəcə simvolik olduğunu araşdıran çox az sayda araşdırma var və bu araşdırmaların az olması əslində insanların apolitik olduğu kimi bir iddianın
imkanın ortaya gəlib çıxmasına səbəb olur. Halbuki bu sahədə araşdırmalar göstərə bilər ki, insanlar qorxu mühitində olduğu üçün və yaxud da bu güc belə deyək, dinamikasından çıxa bilmədiyi üçün insanlar siyasi iştirakçılıqdan belə deyək, şəxsi qorumaya keçir və alternativ fərqli şəkildə öz hakimiyyətinə və yaxud da qərarvericilərə öz fikirlərini çatdırmağa çalışır və yaxud da ona təsir etməyə çalışır və yaxud da tam tərsinə təsir imkanının olmadığını bildiyi üçün sadəcə siyasi passivlik nümayiş elətdirir.